Aprel 26-sı Beynəlxalq Əqli Mülkiyyət günüdür. Bugünlə bağlı ölkəmizdə hər il müxtəlif tədbirlər keçirilir. Əqli Mülkiyyət Agentliyinin Azərbaycan Yaradıcı Sənayelər Federasiyası ilə birgə təşkil etdiyi bugünkü webinar da həmin tədbirlərdən biridir. Qədim Azərbaycan xalqının irsi, ənənəvi mədəni nümunələri, bilikləri, sənətkarlığı kreativliyindən irəli gəlir. Əqli Mülkiyyət Agentliyi İdarə Heyətinin sədri Kamran İmanov bu fikirdədir. Onun sözlərinə görə, Prezident İlham Əliyevin düşünülmüş siyasəti nəticəsində, xüsusən işğaldan azad edilmiş ərazilərdə salınan Smart City, Smart Village-in cərgəsinə daha çox sayda mədəni mərkəz daxil olacaq. Natiq, 1-ci Vitse-Prezident Mehriban Əliyevanın bu sahədəki xidmətlərini xüsusi vurğuladı. Agentliyin fəaliyyəti isə dövlət başçısının uğurlu islahatlarına xidmət etmək, Azərbaycanın yeniləşməsinin növbəti 4-cü sənaye inqilabının fəal iştirakçısına çevrilməsindədir. Ümumi mənada kreativ iqtisadiyyat, creator economy, mədəni dizayn və digər art məhsulların yaradılmasına cəlb olunan müasir biznesdir. Bir sözlə, blogerlərin, illüstratorların, animatorların, podcasterlərin, musiqiçilərin, rəssamların, rəqqasların, komiks yaradanların, yazıçıların və digərlərin məhsuludur. Kreativ iqtisadiyyatın bu cür sıçrayışlı artımı və inkişafı texnoloji yeniliklərə əsaslanır. Kreativ industriyanın ölkəmizdə ümumdaxili məhsuldakı payı 5,3%-dir. Milli kreativ məhsullar dünyavi brendlər sırasında hələlik layiq olan yerini tutmur, halbuki əhalinin kreativ imkanları, yüksək savad və səviyyəsi, dövlətin dəstəyi buna şərait yaradır, deyən Kamran İmanovun fikrincə, kreativ iqtisadiyyatın inkişafı üçün müvafiq şərtlər yerinə yetirilməlidir. Bu, istehlakçılar, əmək resursları və məkandan ibarətdir. Kreativ iqtisadiyyat insan kapitalına əsaslanır. Bu isə əmək resursların iqtisadiyyətə töhfəsinin yeni baxışlarına sövq edir və investisiyaların təhsilə, elmə və mədəniyyətə artımı qarşısına məqsəd qoyur. Bu istiqamətlərdə işlər görünür və biz nəzərə almalıyıq ki, yeni yanaşma gələcəkdə öz təsirini göstərəcək. Azərbaycan Yaradıcı Sənayelər Federasiyasının İdarə Heyətinin sədri Vasif Eyvazzadə bu sahədəki çağırışlara diqqət çəkdi. Burada əsas çağırışlar bizim ölkə üçün milli məzmun yaradıcılığına dəstəyin göstərilməsidir, bilik və bacarıqların artırılmasıdır, vergi güzəştləridir, gömrük güzəştləridir, sərfəli kredi imkanlarının yaradılmasıdır məhz bu yaradıcı şirkət və təşkilatlar üçün və xüsusilə də əqli mülkiyyət sahəsində maarifləndirilməsinin artırılmasıdır. Bakı Dövlət Universitetinin Əqli Mülkiyyət Hüququ Kafedrasının müdiri Aydın Səfixanlı, Əqli Mülkiyyət Agentliyinin Əqli Mülkiyyətin Təhlili və Siyasəti Şöbəsinin müdiri Rüstəm Ağayev, Azərbaycanda İxracın və İnvestisiyaların Təşviqi Fondunun icraçı direktoru vəzifələrini icra edən Yusif Abdullayev, Azərbaycan Milli Elmlər Akademiyasının İqtisadiyyat İnstitutunun direktoru Nazim İmanov müzakirə edilən məsələ ilə bağlı fikirlərini bölüşdülər. Firuzə Nadir, Oktay Qasımov, Lalə Məmmədova, ASTV Xəbər.